Miflərlə doludur internet və çox qorxuducu məlumatlar da paylaşa bilirlər. Qonşu xalalarla ya da təzə toyu olmuş qızların verdiyi o qorxunc xəbərlərlə, feedbacklərlə onsuz da beynimiz doldu. Bir də bunun internetdə yazılı versiyasını görmək daha bir bizim işimizi çətinə sala bilər. Azərbaycanda və demək olar ki, qonşu ölkələrin əksəriyyətində seks terapist olaraq məzun olan, sertifikatlara sahib olan nəinki qadın, kişi ümumiyyətlə mütəxəssis yoxdur. Adətən uroloqlar, ginekoloqlar bu sahəyə də yönəlirlər, çünki istər-istəməz onlara daha çox müraciətlər gedir cinsi sağlamlıqla bağlı şikayətlər üzərinə. Amma nəzərə alanda ki, araşdırmalar və demək olar ki, son zamanlarda elm onu göstərir ki, psixogen faktorlu cinsi problemlər, yəni hər hansısa bir üzvi səbəbə bağlı olmayan, fiziki bir səbəbə bağlı olmayan, orqanik səbəb də deyirlər buna, psixogen, psixoloji səbəblərlə əlaqəli yaşanan cinsi sıxıntılarla müalicəsində psixoterapevtik yanaşma, yəni psixoloji yanaşma 90%-dən yüksək nəticələr verə bilir. Yəni ginekoloq, uroloq buna hər nə edirsə eləsin, məsələ psixoloji olur və bu da ancaq psixoloqun ixtisas sahəsinə əlaqədar bir şeydir. Amma hər psixoloquna deyil, yəni cinsi terapiya üzrə mütəxəssisləşmiş psixoloqun. Ən məni incidən şey odur ki, cinsi sağlamlıqla bağlı bizim bildiyimiz ikinci sinif şagirdləri, məsələn, Amerikanın 36 ştatında və Avropa ölkələrinin əksəriyyətində cinsi sağlamlıq dərsi keçirlər. Cinsi tədris deyilir, sex education. Və o uşaqlara ilk ağla gəlməsin, sualı canlı şəkildə verməyəcəm. Sadəcə özünüzdə bir düşünün. Yəni o uşaqlara 2-ci sinifdə oxuyan uşaqlara nə öyrədirlər cinsi tədrisdə. Amma mən sizə deyim, özünü qoruma, cinsi zorakılıqla bağlı bəzi məlumatlar, öz bədənlərinin xüsusi hissələri, hara toxunmaq olar, hara toxunmaq olmaz, ondan sonra öz bədənləri ilə bağlı nəyin nə anlama gəldiyi, məsələn, ikinci sinifdəki uşaq neçə yaş eləmiş olur, bir hardasa 8, 9, 10 yaş əhatəsində olan uşaqdan gedir söhbət. Məsələn, onların bilməli olduğu şeylər və özlərini qoruma üzərinədir. Yoxun yox anlama gəldiyini deyil, o dövrdə uşaqlara tədris eləyirlər. Halbuki biz neçə yaşımızda indi konsent, rıza, razılıq, yoxun yox anlama gəldiyi, yox deyirəmsə naz etmirəm, lənətə gəlmiş yoxu deyirəm. Mən sözlərini indi həm ifadə eləyə bilirik, həm də anlaya bilirik. Bu sadəcə seksual davranışlar üzərindən də deyil. Yəni analarımız bizi çox zorlayır yemək yeməkdə, ya da filan paltarı geyməkdə, ya da filan yerə getməkdə, saçımızın, saqqalımızın şəklində, formasında. Mənə bu xoşdur demək keçmir bizim kültürdəki valideynlərə. Mütəgərək nəsə bir trajik bir səhnə yaransın, bir isterik partlama olsun ki, ondan sonra hamı sussun, otursun, rahatlaşsın və siz istədiyiniz çox bəsit, haqqınızın, hüququnuzun olduğu çox təbii bir şeyi rahatlıqla eləyə biləsiniz. Ona görə də bizim ölkədə günü bugün həm sərhədləri ifadə eləyə bilmək ki, cinsi sağlamlıqda bunun da çox önəmli yeri var. Məsələn, seksual davranışlar, seksual istək, seksual həzz, ondan sonra seksual riskli davranışlar kateqoriyası da var. Bunların hər biri cinsi sağlamlıq əhatəsində bizim bilməli olduğumuz şeylərdir. Amma biz nə qədərini bilirik? Çox cüzi. İndividual olaraq öz çabamızla bəzən də başımız daşa dəyə-dəyə öyrənmiş oluruq bu şeyləri. Eyni zamanda tibbi olan şeyləri də çox təəssüf ki, çətinliklə əldə edirik. Xarici ölkələrin bəzilərində, məsələn, İngiltərənin özündə hətta bu HPV vaksini, cinsi yolla yoluxan xəstəliklərlə bağlı olan pulsuz paylanılır. Hətta smear testi eləmək üçün sadəcə qeydiyyatda olduğunuz klinikaya yazıb, oradan evə kit göndərirlər. Onun özünüzdən smear testi ala bilirsiniz yoxlamaq üçün ki, hər hansısa bir yoluxma olub sizə yoxsa cinsi yolla. Amma bizdə bu bəzi laboratoriyalarda, klinikalarda və çox baha qiymətədir. Üstəlik, həmin o vaksin tutaq ki, 3 dozada olmalıdırsa, hər dozası o qiymətədir bizdə. Yəni, bir xeyli pul xərcləməli olursunuz öz cinsi sağlamlığınız üçün. Bununla bağlı bir çox bias
düşüncələr eşidirəm ölkədəki, nəyə görə insanlar maariflənməyib. Məsələn, mən deyəndə ki, həm birlikdə işlədiyim xanımlara, həm ətrafımdakı xanımlara deyəndə ki, mütləq pap smear testi vermək lazımdır, cinsi olaraq aktivsiz, nə olsun ki, sadəcə yoldaşınızla bərabərsiz. Yox, yoldaşım birdən səhv başa düşər, başqa bir işim olmadığından şübhələnər, paranoyasını qıdıqlamayım, ən yaxşısı heç nə eləməyim. Təəccüblənirəm, deyirəm, bəs xərçəng xəstəliyi, servikal xərçəng xəstəliyi qadınlarda uşaq vaxtı bunu bu formada eşidib, filan kəsin uşaqlığını götürdülər. Eşitmisiniz bu cümləni. Mən uşaqlığımla bağlı bir qadınlıq, qadın bədəni ilə əlaqədar ilkin travmalarım deyə biləcəyim şeylərdən biri budur. Gözümün qabağına yaranan təsviri hələ də xatırlayıram. İlk dəfə bu cümləni eşitdiyimdə bir qadının uşaqlığını götürmək, içərisi yuvarlaq, burası bomboş bir qadın təsəvvür eləmişdim. Elə bilmişdim ki, bütün içini götürürlər və ora buradan baxanda o biri tərəfi görsənir. Uşaq ağlı ilə. Yəni bundan daha trajik düşüncə ola bilməzdi. Amma illər sonra üstəlik bu cinsi sağlamlıqla bağlı Hollandiyada ilk təhsilimi almağa başlayanda 2011-2014 arası bu məlumatları əldə edəndən sonra gördüm ki, cinsi yolla yoluxma səbəbi ilə qadınların servikal xərçəngə məruz qaldığı və uşaqlıq yollarının götürüldüyü əməliyyatlar çoxdur. Azərbaycanda bunun faizini əlbəttə ki, bilmirik. Statistika Azərbaycanda ümumiyyətlə heç bir şey haqqında bilmirik. Dolayısıyla bu mövzuda nə qədər ətrafımızdakı insanları maarifləndirsə bir o qədər yaxşıdır. Kişilərə qalanda, tək kişilərə yox, ümumiyyətlə, yəni bir dənə ərim nə deyər, nə başa düşər mən deyəndə ki, ginekoloqa niyə getmişəm ki, bəzi şeylər ümumiyyətlə çox private olsa yaxşıdır. Yəni, həkimə getmək, bir psixoloqla nə danışdığınız, rəfiqənizlə oturub saatlarla nə haqqında danışdınız, bunu partnerinizə demək məcburiyyətlə qalmaq biraz power controllu xatırladır adətən mənə. Bir manipulativ bir şey var kimi bir zil çalmağa başlayır o moment. Yəni, bunlar çox şəxsi şeylərdir. Birinə hesabat verməli deyilsiniz, ən təbii haqqınız olan bir şeyi eləyərkən. Ginekoloji müayinədən keçmək də, uroloji müayinədən keçmək də ən təbii haqqınızdır. 6 aydan bir ildə bir dəfə büdcənizə görə mütləq gedəsiniz, gərək yoxlanasınız. Cinsi aktiv olsanız da, olmasanız da. Azərbaycanda belə bir şey var ki, qız uşaqlarını mütləq ərə getmək ərəfəsində ginekoloqa aparırlar ki, hər şeyin okey olub olmadığını yoxlasınlar. Amma baxdığımızda aybaşı olmamışdan qabaqdan da ginekoloji müayinədən keçmiş olmaq lazımdır. Çünki bütün qız uşaqları aybaşı olmurlar. O qədər ginekoloji problemlər var ki, bütün qadınlar bərabərdə aybaşı olurlar. Belə bir düstur yoxdur. Bütün qadınlara şamil eləyə biləcəyimiz reproduktiv sistem yoxdur. Hər kəsin reproduktiv sistemi özünə məxsusdur, hər kəsdə fərdidir. Hər qadın uşaq doğacaq deyə bir şey yoxdur. Bu, istək xaricində deyirəm sizə, ginekoloji, reproduktiv sistemlə bağlı deyirəm. Yəni, istək məsələsinə hələ gəlməmişəm. Sosial mövzulara girir o. Biz bugün sizlə daha çox seksuallıq və reproduktiv sağlamlıq üzərindən davam edəcəyik. Bu, cinsi sağlamlıqla bağlı müəyyən yaş dövrünə qədər oradan-buradan, necə deyərlər ki, Allah nə verdiysə, məlumatlar toplayaraq böyüyürük. Və əksəriyyətən də biraz problematik məlumatlar olur və onların düz olub-olmadığını araşdırmaq üçün də bir xeyli zaman xərcləmiş oluruq. Uşaqların xüsusilə, məsələn, belə bir tədqiqatlar var ki, uşaq sual verməyə başlayanda onunla danışmaq lazımdır bu barədə. Mən necə dünyaya gəlmişəmdən tutun, işte, orqanım niyə belədir, niyə bacımınki, qardaşımınki kimi deyil və s. kimi suallar gəlməyə başladığında danışmaq lazımdır. Daha sonra masturbasiya dönəmi olacaq uşağın, o dönəmdə danışmaq lazımdır. Bunlar gözləmək lazım deyil ki, uşaq puberti, yeniyetməli yaşına çatdığında bu barədə bir məlumat şeyinə məruz buraxaq. Lazımdır ki, uşaq nə qədər balacadırsa, bala-bala bununla bağlı məlumata verilsin. Amma biz ondan çox uzaqdayıq, düzdür? Böyümüşük artıq, müəyyən yaşa gəlib çatmışıq, ilə belə nə edə bilərik? Sağlam məlumatları haradan ala biləcəyimizə dair əvvəlcə bir araşdırma eləmək olar. Çünki miflərlə doludur internet və çox qorxuducu məlumatlarda paylaşa bilirlər. Qonşu xalalarla ya da təzə toyu olmuş qızların verdiyi o qorxunc xəbərlərlə, feedbacklərlə
Onsuz da beynimizdə oldu. Bir də bunun internetdə yazılı versiyasını görmək daha bir bizim işimizi çətinə sala bilər. Partnerlə bağlı cinsəlliyi xəyal elədiyinizdə təbii ki, zehninizdə odlu alovun möhtəşəm şeylər canlanır. Sizin arzuladığınız qədər. İndi mənim odlu alovlu dediyim sizin üçün sönük qala bilər bəlkə də. Yaxşı ki, detallı danışmırıq bunları bu dəqiqə. Not today. Ona görə bu bilin ki, məsələn, adi bir səsdən diqqətiniz yayına bilər və ereksiyanı itirə bilərsə. Ereksiya sözü hər iki genitala aiddir bu arada. Bu anatomik məlumatları bilməyinizdə cinsi sağlamlığınız üçün çox önəmlidir. Bunu da arada bir alt mətin kimi keçim. Şəraitdən hər hansısa bir kəskin qoxu varsa, tutaq ki, nə bilim, şirin bir şeyin qoxusu da ola bilər. Yəni bir it var, pişik var, ondan gələn bir qoxu varsa, o da diqqətinizi yayındıra bilər. Otaqda nənə ilə babanın sevimli bir şəkli varsa, o da diqqətinizi yayındıra bilər. Ondan sonra partnerinizin uşaqlıq şəkli, sünnət şəkli varsa, o da diqqətinizi yayındıra bilər. Hər şey insanın o an zehnini asosiasiyalarla o yan bu yana çəkə bilər. Dolayısıyla seksuallıqla bağlı həm özünü ifadəni, həm seksuallığa nələrin təsir eləyə biləcəyini araşdırmaq və s. Sizin öz seksuallığınızı öyrənməyiniz üçün çox önəmlidir. Məsələn, çox zaman ilk cinsi təcrübəsini seks işçisi ilə yaşayan insanlar adətən o ilk təcrübədə ereksiya ola bilmədiklərindən gileylənirlər və bu onlar üçün çox uzun müddət utanc səbəbinə çevrilir və daha sonra sevdikləri və güvəndə hiss etdiyi yerlərdə də seksual münasibətə girəndə o performans anxiety deyirlər, narahatçılığı yaranmağa başlayır və ereksiya ola bilmirlər. Dolayısıyla o 18 yaşından aşağı hətta bəzən uşaqları aparırlar ki, seks işçisi onların gözünü dünyaya açsın. Əslində təcavüzə məruz qalmağına səbəb olurlar. Amma Azərbaycan elə bir ölkədir ki, bunun təcavüz olduğunu anlamaq və qəbul eləmək yerinə uşaqları məcbur edib, sən necə kişisən deyə baskı eləməyi daha çox üstünlüyü tutur, sərf eləyir çünki. Dolayısıyla onlara biri başa salmır ki, İlk dəfədən ereksiya olmaya bilərsən. Ereksiya olanda itə bilər. Hər hansısa bir səs, bir söz, partnerin ağzındakı saqqız, hər şey ona o an təsir eləyə bilər. Sənin libidonun stabil qala bilməyi bəzən mümkünsüz ola bilər və bu tamamilə normaldır. Bunu qəbul elə. Sevgi ya da seks ya da seksual münasibət sadəcə penetrativ əlaqə demək deyil. Toxunuşlar da seksidir. İlk görüşməyə başladığınız ərəfədə bir insana bu barədə fikirlərinizi necə demək, onu seksuallığa dəvət etmə mənasında necə bir kommunikasiya qurmaq və şərtlərinizi, bariyerlərinizi, sərhədlərinizi ona necə paylaşmaq sağlam olardı və həmin insandan özünüzü açıq şəkildə ifadə etmiş olardınız. Diqqət eləyin, o insan sizi anlayardı demədim, özünüzü ona açıq şəkildə ifadə etmiş olardınız dedim. Bu vacibdir. Mənə fokuslansaz biraz ilkin mərhələdən keçmiş olarsınız əslində. Bir digəri üzərinə o qədər fokuslanırıq ki, bizim cəmiyyətdə özümüzü tamamən unuduruq və varsa yoxsa həmin insan olur. Niyə belə deyirəm? Çünki bəzi insanların birinə güvənmək üçün o düymələri, o knopkaları fərqlidir. Bir insan intimliyi paylaşarkən bir yerdə durmaq istəyir. O durduğu yer onun üçün bir tanıma müddəti, bəlkə də bir sınaq müddəti olur. Özümüz də bilmədən zehnimiz bəzən hesab kitab eləyir. Birilərini tanımağa çalışır, onu bir imtahandan keçirdir, bal verir öz ağlına 100 üzərindən filan qədər, bu davranışa quş qoyur, bu davranışa pas verir, ikinci şansı verir. Eləyirik biz bunu, bundan qaçışımız yoxdur. Sağlam bir şeydirmi? Deyil. Müqayisə elədiyimiz digəri kimdir, ondan təcrübəmiz kimdir, müqayisə elədiyim digəri ilə birlikdəykən ki, mən kiməm? Yəni bunların bu qədər dərinliyinə getmədən qarşıdakindən fokuslandığımızda mənim ehtiyaclarım kölgə altında qalmış olur. Daha çox onun ehtiyacları üzərindən davranmış olur ki, bu da məndən heç bir şey özündə barındırmadığı üçün, daşımadığı üçün də müəyyən bir problemlər, toksikliklər və yaxud da patologiyaların yaranmağına gətirib çıxarda bilir sonrasında. Dolayısıyla əvvəlcə öz seksuallığınızı kəşf eləyərək, anlayaraq, özünüz özünüzə ifadə eləyərək,
Digər mərhələdə bunu sözlü olaraq özünüzə ifadə elədiyinizdə, partnerinizi sonra yönləndirə bildiyinizdə, məsələn, tutaq ki, öpüşdüyünüz yerdə tutub saçınızdan dartmağa başlayırsa partneriniz və bununla bağlı heç bir şey əvvəlcədən sizə deməyibsə ki, sərt xoşlayır və s. O an narahat, diskomfort hiss edib daha sonra heç nə olmamış kimi davam etməməyiniz lazımdır. Yəni, bu artıq sizdən bir şey verməmiş olacaq. Həmin insan üzərinizdəki kontrolu daha da artıra bilər. Pis niyyətlə etməyə bilər, sadəcə yanlış bir şeyə aparır istiqaməti. Dolayısıyla, mən o cür sərtliyi sevmirəm ya da mən daha gentle toxunuşlar xoşlayıram kimi cümlələr qurub ona yönləndirə bilərsiniz. Çünki onun toxunduğu bədən sizin bədəninizdir ya da onun toxunduğu yanaq sizin yanağınızdır. Necə toxunulduğunu ifadə edən şəxs də siz olasınız gərək. Bunu sizdən başqası ölçüb biçə bilməz dolayısıyla. Bu mərhələləri keçdikdən sonra həmin insanın seksuallıqla bağlı siz paylaşım eləyərkən bəzən utandığı üçün müəyyən belə awkward reaksiyaları ola bilər. Gülməyə başlaya bilər, lağlağıya qoya bilər, qəribə bir zarafat eləyə bilər ki, ətiniz tökülə bilər. O moment ürəyinizdə tez beyin oxumağa girmək yerinə ki, bu mənə ələ salır, bu mənə dəyərsiz hiss elətdirir filan. Belə bir şey eləyə bilərsiniz, səsli şəkildə. Bu, seksuallığımı sənə ifadə elədiyimdə elədiyin zarafatlar özümü biraz dəyərsiz hiss elətdirir. Mən dili, I statement gedir bunun adı. Araşdırdığınızda çoxlu materiallar tapacaqsınız. Mən dili ilə danışmaq. Ya da düşünürəm ki, mən bu mövzuda danışanda sən həyəcanlanırsan. Dolayısıyla həyəcanı bastırmaq üçün zarafatlar eləyirsən ki, heç gülməli olmur bu arada. Mənə paylaşmaq istəyirsənmi, nə baş verir orada? Görsəz ki, yox, çox kobud, çox belə barbarca davranmağa davam edir. Okay, red flag, qırmızı bayraq olduğunu anlayın və müəyyən qədər o münasibəti necə idarə edəcəyinizi, istiqamət alacağınızı sorğulaya bilərsiniz orada. Qırmızı bayraqlar əsasən sərhədlərlə bağlıdır. Bədəninizlə, kimliyinizlə, sizə aid olanla, qarşıdakı istər seksual yolla, istər hər hansı manipulativ bir şəkildə zarafatlaşır ya da şərhlər verirsə, sizin izniniz olmadan, sizin istəyiniz olmadan, soruşmadığınız halda bunlar da əsas qırmızı bayraqlardan biridir. Əgər partnerinizlə seksuallıqla bağlı bir şey paylaşmaq istədiyinizdə bu kimi şeylər görsəz və narahat hiss etdiyinizi görsəz, ya bunu sözə tökün, amma görsəz ki, yox, sözə tökəcək qədər də secure, güvəndə hiss eləmirsiniz, o zaman demək ki, tamamilə oradan uzaqlaşmanız daha yaxşı olar. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə
minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.